Peşə təhsilində şəbəkələşmə və təcrübə mübadiləsi mövzusunda seminar keçirilib. Tədbir Elm və Təhsil Nazirliyi Təhsil Sisteminin İnformasiyalaşdırılması İdarəsi və Peşə Təhsili üzrə Dövlət Agentliyinin birgə əməkdaşlığı çərçivəsində Avropa İttifaqı və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramının dəstəyi ilə baş tutdu. Qeyd edək ki, layihəyə qoşulan müəllimlər layihə əsaslı dərs modelinin qurulması, şagird yönümlü təhsilin inkişafı, onlayn peşəkar inkişaf imkanlarından faydalanmaq imkanı əldə edirlər. Seminar çərçivəsində müəllim platformasının yaradılması və idarəsi, yerli müəllimlərin Avropalı həmkarları ilə əməkdaşlıq imkanları istiqamətləri üzrə sessiyalar keçirilib, o cümlədən uğurlu layihə modeli olaraq gələcək üçün peşə təhsili və təlimi layihəsi çərçivəsində layihə əsaslı öyrənmə və layihə metodikası mövzularında müzakirələr təşkil edilib. Seminarda 26 nəfər müəllim iştirak edir. Bakı və Sumqayıt üzrə seçilmiş müəllimlərdir. Eyni ilə seminardan həmən sonra regionda regional təlimlər təşkil olunacaq ki, eyni ilə bu seminarın proqramına əsasən müəllimlər üçün platformada profillər yaradılacaq və müəllimlər üçün şərait yaradılacaq ki, Avropalı müəllimlərlə birlikdə əməkdaşlıq etsinlər. Bu layihə, bu əməkdaşlıq bizə imkan verir ki, biz müəllimlərimizi daha geniş platformalarda, deməli, çıxış eləmələrinə imkan yaradaq və bacarıqlarının artırılmasına imkan yaradaq. Təbii ki, bu müəllimlərin bacarıqlarının artması eyni zamanda bizim şagirdlərimizə və tədris metodikamıza da çox müsbət təsir göstərir. Gələcək üçün peşə təhsili və təlimi layihəsində yeniliklərin tətbiqi, eləcə də potensialın artırılması və şəbəkələşməsinin inkişafı üzrə fəaliyyət istiqamətlərinə müvafiq olduğu və davamlı olaraq dəstəklənəcəyi də qeyd edilib.